Gətirsən qəm içindəyəm, qəmdən uzaq olan söhbət olaydı. Nə şər yaranaydı, nə də ki böhtan, yaxşılıq insana sənət olaydı. Nə yetim olaydı, nə onun ünü, nə dərd yaranaydı, nə də ki düyünü. Yaxşılar yamana yazılan günü, fələk lövhüm pozulaydı, dəhşət olaydı. Olmayaydı nə gözəllik, nə pəri. İnsan sevməyəydi pisliyi, şəri. Bütün kişilərdə vicdan kəsəri, bütün qadınlarda qismət olaydı. Beşə 50 deyib 100 gəzdirənin, dağa təpə deyib düz gəzdirənin, dostlar arasında söz gəzdirənin gözündə dünyası zülmət olaydı, olacaq. Əyyubun zamanı hansı zamandı? İtibar tükənib, Allah amandı. Qadının qəlbində sədaqət andı, kişinin qanında qeyrət olaydı.